Deməli, Münxen'de de bu barədə danışılmışdı. Məsələn, Laçın yolunun girişində yoxlama postunun qurulması. Bax, indi Rusiya-Ermənistan münasibətlərini nəzərə alsaq, Cənubi Qafqazdakı mövcud reallığı nəzərə alsaq, həm də 10 noyabrda o bəyanatın altında Rusiya prezidentinin də imzası var. Bunu da nəzərə alsaq, indiki vəziyyətdə bu planları həyata keçirdə bilərikmi? Məsələn, Laçın yolunun girişində bir post qoyulsun və bütün gəlib gedən hər şey yoxlanılsın. Birinci onu qeyd etmək lazımdır ki, Azərbaycan dövləti tərəfindən Laçın dəhlizinin Laçın yolundan istifadə humanitar məqsədlər üçün Ermənistana güzəştə gedilmişdi. Lakin keçən müddət ərzində biz onu gördük ki, Perkesdən tutmuş İran diversantlarına qədər, hətta minaların daşınması məhz bu yol vasitəsilə həyata keçirildi. Buna cavab olaraq Azərbaycan ictimaiyyəti, ekoaktivistləri yumşaq siyasətin bir növü olaraq həmin yolda öz etirazlarını nümayiş etdirdilər və bu nəyə səbəb oldu? Rusiya tərəfindən həyata keçirilən Vardanyan kartı pozuldu və qarşısına qoyulmuş məqsədlərin heç birinə çata bilmədi. Növbəti mərhələdə isə bu yolun trans sərhəd yolu olmasını və Ermənistanla Azərbaycan arasında gələcəkdə sərhədlərin delimitasiya və demarkasiya olmasını əgər biz nəzərə alsaq, onda sərhəddən keçən bu yol üzərində müvafiq qaydada nəzarət buraxılış məntəqələrinin quraşdırılması öz-özlüyündə labüdlüyü ortaya qoyur. Buna görə də Azərbaycan Respublikasının prezidenti tərəfindən Münhen Təhlükəsizlik Konferansında məhz bu yolda nəzarət buraxılış məntəqəsinin qurulması fikri səsləndirildi. Çox təəssüf hissi ilə qeyd etmək istərdik ki, görüşdən iki gün sonra Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan tərəfindən bu gözlənilən idi. Bu nəzarət buraxılış məntəqələrinin quraşdırılmasına etiraz bildirildi. Çox tərəddüdlü çıxışdı. Bir şeydə ki, Ermənistan Azərbaycanı bu yolda blokadada saxlanmasında günahlandırır. Azərbaycan isə yenidən bu istiqamətdə konstruktiv mövqe göstərərək bu yola nəzarət edilməsini ortaya qoyur. Nəzərə alsaq ki, Antony Blinken keçirilən görüşdə də Amerika tərəfi bu yolun humanitar və kommersiya məqsədləri üçün açılmasının vacibliyini vurğulamışdı. Azərbaycan buna cavab olaraq bildirmişdi, yol açıqdır, istifadə oluna bilər. Lakin əgər siz təkidlə bunu bildirirsə, olsun, əla, biz buna razıyıq. Ancaq yolda nəzarət həyata keçirilməlidir. Ermənistan tərəfindən bu məsələyə etirazın olmasına baxmayaraq, mən inandırıram ki, sizi qısa müddət ərzində artıq Azərbaycan tərəfindən bu səsləndirilibsə, yerində də real şəkildə olaraq icra olunacaq.